Hoş gördük, əziz izləyicilər. Yenidən sizinlə mən, həkim, psixoterapiya Elnarə Əmov, Tambovski. Bugünkü mövzuda yenidən asıllıqlar haqqında danışmağa davam edəcək. Əsas mövzunun predmeti narkotik asıllıqdır. Və təbii ki, narkotik asıllıq yəni bizim bilmədiyimiz bir şey deyil. Demək olar ki, balaca uşaqdan tutmuş, ağıllı insana kimi bilir ki, narkoman insan özünü necə aparır. Və ailədəşinin vəziyyəti, statusu və yaxud da iş vəziyyəti hansı şəkildə cərəyan edir. Yəni demək olar ki, bu bizə yad bir şey deyil. Bugünkü mövzuda isə mən söhbət açacağam ki, ilk təzə başlayan vaxtı insan narkotika qurşananda onun hansı əlamətləri olur? Niyə görə məhz ilk? Çünki nə qədər bir şeyin üzərinə tez düşürsə, xüsusilə narkotik asıllıqdan əgər söhbət düşürsə, bir o qədər onu o bataqlıqdan çıxartmaq və onu müalicə eləmək daha asanlaşır. Çünki get-gedə xronikləşdikcə zehində geriyə dönməz dəyişikliklər əmələ gətirir. Hətta bu şəxsiyyət pozuntusuna da gətirib çıxara bilir və bəzən ağıl azlığına da gətirib çıxara bilir. Get-gedə deqradasiya oluna bilir insan. O baxımdan təhlükəlidir. Və təbii ki, ölüm halları bu prioritet halıdır. Hansı ki, əsasən tənəffüs mərkəzinin iflici zamanı baş verir. O da yüksək dozalarda qəbul ediləndə. Əgər asıllıqların hamısının ümumi variasiyasına bir diqqətimizi yetirsək, görərik ki, hər bir asıllıq istər-istəməz diqqətin və fikrin 24 saat ərzində narkotikdə və yaxud da hər hansı asılı olan bir obyektdə olması ilə əlaqədərdir. Belə deyək ki, əgər narkotik asıllıqdan söhbət açırıqsa, bu adamın bütün fikri, zikri səhərdən axşama yalnız və yalnız oradadır. Fikirləşir ki, nə zaman tapacam, nə zaman tapıb vuracam, nə zaman mən onu əldə eləyəcəm və yalaxır və s. və yaxud da əldə eləmək üçün pulu mən haradan tapacam. Bütün bunlar da nəzərə alınır. Daha sonraki məsələ abstinensiyadır. Abstinensiya nə deməkdir? Yəni, insana narkotik qəbul eləməyi məhdudlaşdıranda bir çox psixoloji simptomların ortaya çıxmasıdır. Buna biz yerli dillə lomqa deyirik. Yəni, bunun adı bu zaman nə baş verir? Yəni, narkotik növünün qəbulundan asılı olaraq bu dəyişə bilir. Bəzən çox güclü hiperaktivlik olur, həddindən artıq yuxusuzluq olur, yuxu pozulur. İnsan, hətta ən sakit insan belə hər bir şeyə əsəbi qəzəblə reaksiya, qəzəbi qərəzli bir reaksiya verməyə başlayır. Depresiyanın simptomları müşahidə olunur və ən əsası bədəndə və xüsusilə sümük nahiyələrində dözülməz ağrılar müşahidə olunur ki, bu insanı məcbur edir ki, nə olursa olsun həmin narkotiki əldə eləsin. Və növbəti məsələ də tolerans mexanizmidir ki, bu tolerans mexanizmi nə deməkdir? İnsan nə qədər qəbul edirsə, müəyyən müddətdən sonra o doza artıq ona yetməməyə gətirib çıxardır və o dozanı artırmağa məcbur olur. Hansı ki, bu dozanın artımı da orqanizm intoksikasiyasına birbaşa ölümə səbəb ola bilər. Və o baxımdan narkotik asıllıq çox ağır bir xəstəlikdir. Bu nəinki ağır bir xəstəlik, hətta mübəşəri bəladır. Təbii ki, bütün asıllıqlarda olduğu kimi narkotik asıllıqlar da əsasən, yəni 99% yeniyetməlik və cavan yaşlarından başlayır və davam edəndə də xronik formada o şəkildə də davam edir. İndi biz narkotik ailədəkisinin əsas simptomlarına diqqət yetirək, xüsusilə ilkin, yəni deyək ki, ailəmizin deyək ki, bir hansısa bir üzv var, çox vaxt belə bir şeydən başlayır da. Biz necə bilərik ki, hansısa ailə üzvümüz artıq yeni-yeni narkotika başlayıb, yəni bu yeni başlayanlara daha çox aiddir. Yəni ki, hətta o daha ağır simptomlar sözsüz ki, ortaya çıxmadan öncə. İlk öncə dəridə bəzən problemlər olmağa başlayır. Yəni, ya dəri quru olur, yəni bir də görürük ki, həmin adamın dərisi elə bir ki, qabıq bağlayır, tökülməyə başlayır. Heç bir səbəb olmamış. Düzdür, dəri quruluğunun bir çox səbəbləri olur. Elə adam var ki, məsəl üçün, mənim özümdə də dəri qurudur. Yəni, şaxda vuranda çatlar əmələ gəlir ki, məcburi bir çox deyək ki, mərhəmlər sürdürəm ki, həmin yeri yumuşalsın. Yəni, söhbət ondan getmir. Normal insandır, bir də görsən, heç vaxt belə bir şey olmur. Bir də görsən, dərisi başlayır qurmağa
qupquru dərisi olur, ağac kimi dərisi olur və bir də görsən tökülməyə başlayır dərisi. O var ki, qabar-qabar olmağa başlayır. Və bəzən də həddindən artıq dərdə yağlanma olur. Yəni insandan insana asılı olaraq dəyişir. İkinci ilkin simptomlarından biri göz qızartısıdır. Məsələn, narkotik asılılıqlı insanların gözləri çox vaxt ya qismən ya da tam şəkildə qançır formasında olur, yəni qızarmış olur. Daha sonra göz bəbəklərinin daralması və yaxud da genişlənməsidir. Adətən biz bilirik ki, göz bəbəkləri bir çox səbəblərdən daralır və genişlənir. Məsələn, qaranlıqda göz bəbəkləri genişlənir, yəni o toran ışıqda, güclü ışıqda isə göz bəbəkləri daralır. Lakin burada yəni ışıqdan və yaxud da qaranlıqdan asılı olmayaraq göz bəbəkləri müəyyən müddət daralmış halda və eyni zamanda çox genişlənmiş halda qalır. Yəni buna da çox diqqət yetirmək lazımdır. Ən çox yayılan elə bil ki, simptomlardan biri əksinə göz bəbəklərinin daralmasıdır. Sanki o adamın elə bil ki, gözündən çox elə bir şiddətli, necə deyirlər, ışıq düşüb. Daha sonraki simptom qeyri-adi üz quruluşudur. Yəni bura yarım yumulu gözlər aiddir, donuq baxışlar aiddir və yaxud da dombalan gözlüyə aiddir. Məsələn, belə insanlarda biz təzə-təzə başlayanlarda da, yəni simptomlara aid olan müşahidə edirik ki, yəni bu adam nəsə deyək ki, göz bir də görsən baba bu formaya gəlir, çünki yarı yumulu formaya. Heç bir səbəb yoxdur. Yəni yuxusuzluq yoxdur. Deyək ki, günün uyğun günü deyil ki, yəni bu adam yatmaq istəyir. Üz sanki elə bil ki, bir yerə donuq şəkildə baxır, elə bil ki, üzün emosiyaları başlayır get-gedə kasıblaşmağa sanki. Sanki elə bil ki, psixopatiyaya bənzər bir üz mimikası, elə bil ki, donuq üz mimikası yaranır. Və bəzən dediyim kimi, dombalan gözlük də müşahidə olunur. Əksinə necə də göz sanki bizə elə gəlir ki, o göz nəinki bəbəyə genişlənir, hətta kirpiklər də arxaya tərəf dartılmış olur. Sanki bu formada insanlara baxır, biz də bilmirik ki, o niyə elə baxır. Daha sonraki simptomlarda adətən iynə izləri və iynənin izlərinin yaratdığı ləkələr müşahidə olunur. Xüsusilə hansı yerlərdə olur, yəni venalarda olur, qoltuğu altı venalarında olur, qasıq venalarında olur. Daha çox gecikmiş formalarında isə əlin üzərində və yaxud da venalarda və yaxud da diz və dirsək büküşlərində, qasıqda nekroz əmələ gəlir, yəni nekrotik ocaq əmələ gəlir, yəni hansı ki artıq orada həmin hissədə, həmin ocaqda həm irinlənmə, həm də çürümə getməyə başlayır. Bəzən elə olur ki, qan damar sistemi o qədər pozulur ki, limfastaz əmələ gəlir. Yəni, limfa sistemi o elə bir ki, həmin o damarı əvəz eləmək üçün sanki dövrəyə elə bir ki, özünü buraxır və onun nəticəsi olaraq da nədir? Ayaqlar, əllər və başqa ətraflar şişməyə başlayır. Ki, hansı ki, oran elə bir ki, limfastaz maliyyə yığılır. Daha sonra bəzən az da olsa bu şəkildə simptom müşahidə olunur. Yəni, soyuq dəyirməyə bənzər əlamətlər. Yəni, sanki elə bir hissiyat var ki, bu qripdir. Hər dəfə bu formada hərəkətlər edir, deyək. Sanki hər dəfə dəqiqə başı burnunu çəkmək, dəqiqə başı burnunu axmaq, asqırmaq, öskürmək, halbuki heç fəsil də deyil, heç qrip əlaməti də deyil, əslində heç qrip xəstəliyi də deyil. Daha sonra əsas davranış sferi, emosional sferada da böyük dəyişikliklər olur. Bunlardan biri marağın itməsidir. Məsəl üçün, əvvəllər maraqlandığı sahələr artıq bu adama maraqlı gəlmir. Deyək ki, çox yaxşı idmanla məşğul olurdu, hər gün gedir, artıq getmir. Həyata, yaxınlarına, ailəsinə qarşı biganəlik yaranır. Uşağı məktəbdən götürmür və yaxud ev problemlərindən maraqlanmır. Sanki elə bir ki, bu tamamilə izolyasiya olunubdur. 8-ci simptom köhnə tanış və dostlarından demək olar ki, əlaqələri çox az əlaqə qurur. Bəzən isə ümumiyyətlə əlaqələri itir. Və bunun yerinə qeyri-adi dostlarının meydana gəlməsi müşahidə olunur. Yəni, hansı ki, biz müşahidə edirik ki, bu adam elə adamlarla oturub durur ki, yəni bu küçə arasında belə götürəndə, yəni deyək ki, heç bir deyək ki, hansısa bir sosial statuslu adamdır, amma baxırsan deyək ki, məşhur bir həkimdir, gedir deyək ki,
küçə uğrusu ilə, ondan sonra küçə alqaşı ilə, küçə narkomanı ilə oturub durur, onlarla söhbət edir, onlarla ara bir onlar onu çağırır, bir yerdə otururlar çayxanada zatda. Yəni halbuki onlarla onun əslində heç bir əlaqəsi yoxdur belə baxanda. Bu tamamilə bunun əhatə sferası, əvvəllər tamamilə başqa idi. Yəni buna da çox fikir vermək lazımdır. Daha sonra yaddaşın zəifləməsi müşahidə olunur. Huşsuzluq, yəni daha çox öndə gedən vacib şeyləri unutma, uzun müddətli donuq pozada qalma kimi hallar müşahidə olunur. Yəni bu da ki, adətən şizofreniyada da, hipnotik transda da bir əlamətdə olur. Buna katatonik, elə bir ki, donma deyilir. Bir də görsən, məsələn, nə iləsə bir şeylə məşğul olur, deyək ki, dəqiqələrlə və yaxud saatlarla da bu formada, bu şəkildə donaraq qalır. Yəni ona yaxın qohumlar çox vaxt bir anlam verə bilmirlər. Elə bilirlər ki, sadəcə nə olubdur, bu adam sadəcə yatıbdır. Yəni belə bir hissiyat yaranır. Və nə daha çox müşahidə olunur? Evdən tez-tez çıxıb getmək, məsələn. Yəni səbəbsiz kimi görülür. Yəni deyirsiniz ki, deyirsən ki, bu adam yəni normal halda heç yerə gedən deyil. Bu adam işə gedir, gücə gedir. Yəni o birdən-birə heç kimə xəbər eləmədi, çıxdı, getdi. Bu getmələr səhər tezləndən də olur, gün ortalarında olur, gecə yarısı da olur. Bir də görsən saat 2-nin yarısı da heç bir səbəb olmadan hamı yerə bir yatır, durur, əynini paltarına nəzər geyinir, çıxır, gedir. Təbii ki, bu getmələr də aydın məsələdir ki, bu narkotik əldə etməklə əslində bağlantılıdır. Amma insanlar buna birinci anlam verə bilmirlər. Təbii ki, bu narkotikin gətirilməsi, çatdırılması bu hər zaman mümkün ola bilmir. Yəni onlar da bu cinayət işi olduğuna görə çalışırlar bunu gizli şəkildə eləməyə. Yəni fərqli-fərqli vaxtlara salmağa. Yəni, bu get-gəlirlərlə təbii ki, bunlarla qədərdir. Daha sonra evdən fərqli-fərqli bəhanələrdən pul istəməyə başlayırlar və daha sonrakı hallarda isə evdən dəyərli əşyaların itməsi müşahidə olunur. Məsələn, bir gündür ki, məsəl üçün, normalda deyək ki, evin böyüyü də adətən kişilərdə olur da, qadınlarda çox nadir hallar narkomaniya olur. Kişi deyir ki, məsəl üçün, çox pul qazandığı halda, deyir ki, mən nə bilim, maşınımın filan yeri xarab olub, deyək ki, bu qədər pul lazımdır. Sabahsın deyir ki, filan şeyə, filan şeyə ödəməliyəm, bu pul lazımdır. Sabahsı gün deyir ki, mənim dostum var, yazıqdır, məndə yoxdur, ona borç pul verməliyəm, pis vəziyyətdədir. Yəni, müxtəlif bəhanələrlə evdən, yəni yoldaşından və yaxud da digər ailə üzvlərindən pul istəyir. Bir müddətdən sonra da evdə heç bir səbəbsiz yerə bir də görür ki, qızıl yoxa çıxdı, ya da brilliant yoxa çıxdı və yaxud da hansısa qab-qacaq servis yoxa çıxdı, qiymətli əşyalar yoxa çıxdı. Təbii ki, nədir? Narkoman olan insan abstinensiya sindromu keçirəndə bu durum ona o qədər ağır gəlir ki, o narkotik əldə eləmək üçün əlindən gələn hər şey eləyir. Hətta quldurluq da eləyə bilir, hətta cinayət də törədə bilir. Yəni, belə hallara da müşahidə olunur. Amma məsələ burasındadır ki, bəzən insan həddindən artıq varlı olanda bu o qədər çox hiss olunmur. Yəni, deyək ki, dövlətli bir adamdır, deyək ki, və yaxud da aktyordur, kino ulduzdur. Onlar zaten pulları var, yəni bu narkotik əldə eləməyə. Yəni, ona görə ki, belə insanlar çox vaxt geyimləri, hər şeyi qaydasında olur. Yəni, başqa insanlara biabır olmurlar, başqa insanlara borçlu olmurlar. Heç onların narkoman olması da o qədər hiss olunmur. Daha sonra hərəkətin koordinasiyasının pozulması da müşahidə olunur. Yəni, yönləmsiz əl-ayaq hərəkətləri və yaxud da çox həddindən artıq yığcam hərəkət. Yəni, görürsən ki, məsələn, deyək ki, addım atır, bu sağ ayağın addımı ilə sol ayağın addımı bir-birinə uyğun gəlmir. Normalda insan, məsəl üçün, əl və ayaq hərəkətləri bir olur. Bir də görürsən, onda bu əl hərəkət eləmir, ancaq ayaq hərəkət edir və yaxud da əllər hərəkət edir, ayaq necə edir, elə bir ki, gec reaksiya verir ona. Yəni, baxanda hiss edirsən ki, bunun yerişində, davranışında nəsə qəribəliklər var. Adətən içkili insanlarda bu belə olur, yəni sərxoş halda, hansı ki, bu normaldır, bunu biz hamımız görmüşük. Amma narkomanlarda bu o qədər incə şəkildə olur ki, insanlar bunu çox vaxt hiss eləmirlər. Amma get-gedə ağırlaşdıqca bu koordinasiya daha da pozulmağa başlayır. Sonra daha ağır formalarda artıq deyək ki, narkomanın yaxınları onun ətrafında nələr tapır? Deyək ki, şprislər tapır, ondan sonra ampula tapır, müxtəlif dərman preparatları tapır və yaxud da hansısa bir dərman flakonu yanmış halda şüşəsi tapır.
Ondan sonra kağız folqa tapa bilərdi. Ondan sonra yanmış qaşıq tapa bilərdi. DNA-ş üçün jubut, kimi əşyaların tapılması. İlk öncə bunlara anlam verə bilmirlərdi. Yəni bu boylar ampula, o birisi, bu birisi. Yəni bunların əlaqəsi nələr? Təbii ki, bunlar hamısı inyeksiya eləmək üçün, eyni zamanda narkotiki bişirib əridmək üçün, onu elə bir kişbirsə çəkmək üçün və bir çox məqsədlər üçün təbii ki, nədir, istifadə olunur. Və daha sonra gizlilik bir müşahidə olur onda. Artıq heç bir sirrlərini heç kimə vermir. İnsanlardan bir də görürsən tamamilə izolyasiya olunur. Artıq bu durum tamamilə total sosial dezadaptasiyaya gətirir çıxarır. Yəni əvvəllər işə regulyar gedən adam sonra işə deyək 3 gündən bir, 4 gündən bir işə gedir. Sonra bir də görürsən günlərlə işə getmir, biletini götürür, deyək özünü pis hiss edirlər. Bir də işdən tamamilə uzaqlaşır. Yəni tez-tez təsəvvür edin ki, yalan danışırlar. Əsas yalan danışmaq da haçandan başlayır və artıq qohumları öyrənəndə ki, o narkotik istifadəçisidir. Bu zaman onu göndərdilər psixoloqa, psixoterapevtə, həkimə, müalicə olunmağa. Hər dəfə də özlərinə bəraət qazandırırlar. Deyirlər, yox, mən əvvəlki kimi daha, deyək ki, iynəni qoluma vururam. Əvvəl 2 gündən bir vururdumsa, indi 1 aydan bir vururam. Və yaxud da, mən tərgitmişəm, mən 3 ayda bunu eləmirlər. Hər zaman nədir? Narkotiki qəbul eləməklə bağlı şişirdilmiş necə deyək, öz hərəkətlərinə bəraət qazandıraraq onları azaldırlar. Yəni güya ki, bunlar daha az edirlər, daha o qədər də çox istifadə eləmirlər, daha o qədər də şiddətli deyil, hətta müqayisə edirlər özlərində ki, filan qonşu bu ümumiyyətlə narkotik ümumiyyətlə küpünə girir, amma məndə bu belə deyil, ayda ildə bir dəfə bir damcı qəbul edirəm. Yəni təbii ki, burada bəzi şeylərə də fikir vermək lazımdır. Narkoman əgər söz verirsə sənə ki, mən bunu eləməyəcəm, bil ki, yalan deyir, o mümkün deyil. Çünki o dəfələrlə əslində onu atmaq istəyib, ata bilməyib. Əgər narkotik asılıqdan insan əziyyət çəkirsə, mütləq və mütləq ciddi şəkildə müalicə olmalı və rehabilitasiya müddəti keçməlidir. Narkoman eyni zamanda yalançıdır, eyni zamanda oğurluq eləyə bilir, məcburiyyət qalanda da cinayətə meyilli olur ki, ta ki, o narkotiki əldə edib vursun. İnsana ruh halı veririk, hansı ki, xüsusi ruh halı ki, orada rahatlıq var, orada zövq var. O, əslində, o ruh halından asılıdır. O ruh halını əldə eləmək üçün, təbii ki, o narkotikdən istifadə edir. İndi gəlirik bir digər məsələlərə. Narkotik qəbulu zamanı əsasən də, yəni həmin o eyforik durumda da hansı simptomlar müşahidə olunur, yəni daha çox daha ilerləmiş dövrdə adətən psixotik simptomlar müşahidə olunur. Yəni psixoz bildiyimiz kimi, yəni insanın özünə qarşı tənqidin olmamasıdır. Müxtəlif katatonik simptomlar olur. Hava balışı simptomu kimi. Məsələn, hansı ki bunlar əslində şizofreniyanın maniakal psixotik və ya da depressiv fazasında da müşahidə olunurlar. Məsəl üçün deyək ki, o adamlar bu formada eyni şəkildə saatlarla dayana bilirlər və yorulmurlar. Məsələn, bir çox, deyək ki, sayaqlamalar müşahidə olunur. Yəni, bunlardan da biri mükəmməllik sayaqlamasıdır. Deyə bilər ki, mən superəm, mən əlayəm, mən dünyanın taliyini dəyişə biləcəm və mən kosmosda yaşayan inoplanetyanlarla, yad planetlərlə əlaqələrim var. Yəni, şizofreniyaya oxşar simptomlar da meydana çıxır. Sonra kognitiv sferada pozuntular müşahidə olunur. Yəni, danışığı da dağınıqdır, anlaşılan deyil, bir mövzudan o bir mövzuya keçir, yəni bir mövzu bitirməmiş, başqa bir mövzu gəlir. Yəni fikirlərlə mövzular, danışıqlar bir-birindən əlaqəsi demək olar ki, pozulur. Daha sonra yaddaşın keyfiyyət pozuntuları müşahidə olunur. Bunlara biz misal göstərə bilirik. Anekfariya, kriptomneziya, pseudoreminisensiya və konfabulyasiya. Yəni keyfiyyət pozuntuları nə deməkdir? Yəni birinci tip pozuntuda keçmişdə baş verən hadisələri elə bilir ki, indi bu dəqiqə baş veribdir. Və yaxud da elə olur ki, başqalarının etdiyi şücaəti, məsələləri öz adına çıxarmağa başlayır ki, yəni sanki, deyək ki, məsələn, Mübariz İbrahimov qəhrəmanlıq eləyib, deyək ki, neçə nəfər hərbiçi öldürüb. Bir də məsəl üçün, deyək də, o qayıdır, deyək ki, mən filan ildə qəhrəmanlıq eləmişdim və neçə dənə hərbiçi öldürmüşdüm. Yəni, başqalarının etdikləri şücaəti öz adlarına çıxarırlar. Daha sonra baş vermiş hadisələrin elə bir ki, dəqiq yerini və vaxtını unutmağa başlayırlar. Yəni,
bu məsəl üçün baş verib, ümumiyyətlə müəyyən edə bilməyib ki, bu dünən baş verib, bu və yaxud da indi baş verib, və yaxud da keçmişdə baş verib, və yaxud da hansı saatda baş verib. Bir sözünün zamanda tamamilə dezorientasiya müşahidə olunur. Və digər pozuntu isə fantastik mövzulu məsələlərin danışılmasıdır ki, hansı ki bunlar heç reallığa uyğun deyil və hansı ki heç bunların olması mümkün deyil. Buna da konfabulyasiya deyilir. Və təbii ki, bunun fonunda dağınıq davranışlar müşahidə olunur. Dağınıq davranışlar nədir? Yəni, bir də görsən, qəribə-qəribə hərəkətlər edir. Məsələn, necə ki, şizofreniyada, isteriyada, isterik tutmalarda olur. Bu paltarını soyunub özünü lüt yürüyan edə bilir və yaxud da hamının qabağında yəni, bir ədəb sözlər danışa bilir. Yəni, bir sözdən sosial qəbul olunmayan şeylərin hər birini eləyə bilir. Yəni, hətta artıqlaması ilə. Çünki öz kritika yoxdur. Özü özünün xəstə olduğunu bilmir. Və təbii ki, patoloji boşboğazlıq yaranır. Yəni, və yaxud da selektiv mutizm yaranır. Patoloji boşboğazlıq odur ki, oturur saatlarla səndən söhbət edir, heç bilmir nədən söhbət edir, yəni əl çəkmək istəmir, keçmişdə baş verən hadisələrə danışır, gələcəkdə edəcək planlarını danışır. Məsəl üçün, bir narkoman deyək ki, hansı ki mən şahid olmuşdum, o vaxtları telefonlar abonent idi, yəni abonent danışıq idi. Təsəvvür edin ki, abunə telefondan bir saat düz boş-boşuna kimdənsə o narkomanı danışmağa başlamışdı, təbii ki. Yəni, bu formada simptomlar onlarda müşahidə olunur. Ona görə də narkomaniya həm sosial dezadaptasiya baxımından, həm də insanın həyatı baxımından çox təhlükəli xəstəlik hesab olunur. Bugünlük bu qədər. Mən izləməyə davam edəyək. Gələn görüşlərə dək. Sağ olun.